Salam hörmətli izləyicilər. Deməli kvadrat köklər, həqiqi həqi sürət qovluq və həqiqi sürlü qüvvət bölməsindən hesabi kvadrat kök və onun xassələrinə baxırıq. Birinci sualdan başlayaq. $\sqrt{15}$ ədədi hansı iki ardıcıl tam ədəd arasında yerləşir? Bunun təqribi nə çıxar? Hardasa məsələn 16-dan 4 çıxır, 9-dan 3 çıxır. Bu da hardasa deyək 3.9 olsun. 3.9 nəyə? 3 və 4-ün arasında yerləşir, yəni d bəndi. 2-ci sual. Kök 27. Baxın şagirdlə. Kök 36 olsaydı 6 çıxardı. Kök 25 olsaydı 5 çıxardı. Bu da hardasa 5.2-a gedir də hardasa. Deməli 5-lə 6-nın arasında, yəni e bəndi. 3 nömrəli suala keçirik. Kök altında 34-ü belə yazıram. 17 vur 2 vur 8 vur 17. 2dən 17-dən bir dənə çıxır. 2 dəfə 8-i nə edir? 16 eləyir, ondan da 4 çıxır. 17 vur 4-ü də eləyir 68, yəni d bəndidir. Növbə sağa keçirik. 4 nömrəli sual köç altında 8i 4 vur 2 yazıram. Vuraq 13, vuraq 26-da 2 vur 13 yazıram. Deməli burada şagirdlər 4 vur 13 vur 13 vur 2-ni də 2-yə vurduqda yenə 4 edir. 2 dənə 4-dən birini çıxır, 2 dənə 13-dən də birini çıxır çölə, bu nə edir? 52, yəni e bəndi. 5 nömrəli sual a kiçikdir 0, yəni a mənfidir. Hansının mənası var? Cüt dərəcədən kökü alındı mənfi olan olmaz. Yəni b bəndi kök altında a verir. Yəni kök altında -4 olsa, bunun mənası yoxdur. B mənası yoxdur. Cavab c bəndidir. Kök altında -2 vurur, doğrudan da -2-ni a mənfi olduğuna görə hansı mənfədə də vursan, vur, məsələn -7-yə vursan görsən müsbət 14 eləyir. Qalan variantları yoxlasaz, görərsiz ki, mənası yoxdur. 6 nömrəli sual a² + 0 yəni mənfidir. Hansırın mənası var? Məsələn a bəndini deyirəm, görək yoxlayaq. 16 vur a a yazılıb, düzdür? Deməli mənfi 16 vur a mənfidir. Məsələn -2, mənfi, cüt tərəzdən kökün altı mənfi ola bilməz, yəni bunun mənası yoxdur. Mənası olan cavab e bəndi olacaqdır burada. -6 vur a -6 vur a mənfi ədəddir. Nəyə vursan vur. Mənfi mənfi vurub müsbət eləyəcək. Çüt dərəcəsinə kökün altı müsbət ola bilər. Yəni y ye bəndi. 7 nömrəli suala keçirik. Bunların hamısı şagirdlər. 1 yəchə kökün altında belə yaza bilərik də 8 vur 6 böl 24. Qıçara keçək. 3 gedir, 6 ilə də 3 gedir, 2 qalır, cavab elə kökdə 2, yəni d bəndi. Mən 8 yazdım, əminəm. Bu 8 idi, indi 7-yə baxaq, yenə bir kökünün altında yazıram 5 x 12 / 20. Kök altında elə 5 12-yə vurduq 60 / 20, ixtisar gedir, 3 qalır, odur elə kökdə 3, yəni a bəndi getd 8d 9a baxırıq 4 vur bu 16-dan söylənə çıxır 4 4 dəfə 4-ün 16 eləyir bir də 4 çıxır söylə yəni cavab a bəndi 10 nömrəli sual 3 vur kök 9-dan nə çıxır 3 3 dəfə 3-ü nə eləyir kök 9 təzədən bir dənə çıxır 3 yəni d bəndi 11 nömrəli suala keçirik. Bunlar şagitlər. Bu üçü burdakı 4-ə vurub yazıram 12. Bir keçək kökün altında. 2 * 5 * 10 yazıram. 2 * 5 * 10. Budur 12 kök altında vurdun 100 elədi. Budur elədi 12 kök 100-dən çıxır. 10, 12-ni 10-a vurdum. 120, yəni bu bəndə. 12 yerə bu 2-ni burdakı 5-ə vurursan. 11-ə kök açdın, 2 vur 3 vur 6. 10 kök altında 2 də vur 6, 36. 10 kök altında 36-dan da 6 çıxır. 16-ya vurduğun elə 60, yəni b bəndi. Keçirik 13 nömrəli sual. mənfi a-nın kubunu verib a-nın hansı qiymətində bu ifadəsinin mənası var. Deməli şagirdlər burada mənfi var, düzdür? Cüt tərəzdən a-yə məsəl üçün a-yə tutalım ki -2 götürdüm. -2-nin kubu yenə nə eləyir? Mənfi. Yəni cüt tərəzdən bu mənfi elə, buna fikir vermə. İndi a-ya elə bir rəqəm yaz ki şey. mənfi olsun, mənfi həmən bu mənfini vursun, müsbət eləsin. Deməli a necə olmalıdı? Kiçikdir kisikti bərabərdi nə olmalıydı? 0 olmalıydı ki bunun mənası olsun. Başqa cür məsələn a-ya müsbət 1 versən bu 1 eləyir, cavab eləyir mənfi. Yəni a böyük sıfır ola bilməz. a 1 də ola bilməz. Eləyəcək məsələn -1, mənası yoxdur. Elə ö e yox deyən e bəndidir. a kisikti bərabərdi 0.14. Burda da eyni formada şagirdlər tək dərəcədən bu mənfini yox eləmir deyən Biz məsələn a-ya müsbət versək 2 üstü 5 32 elir, qavanda mənfi mənfi o çıx elir. Deməli biz a-ya mənfi verməliyik ki bu tək bu mənfi heçnə eləmir. Bu mənfi də burdakı mənfinə vursun, nağarsın, müsbət eləsin. Deməli a kiçikdi bərabər 0 olmalıdı, yəni b bəndidir. B bəndi. Keçirik 15 nömrəli sual. Əziz elədik bunu. 15 Burdan aşağı aşağı gətdir. Baxın. 49 ortaq vuruq çıxartdım solə. Bunlar gedəndən sonra yerində qalanı yazıram. 0,87 üstəgələk 0,82. 49 vuraq, bunları alt-alta toplasız 1,69. 49-dan 7 çıxır, 169-dan 13 çıxır 1,69-dan da 1.3 çıxır dərir 9.1, yəni A bəndi. 16. Burada da yenə ortaq nəyimiz var? 1.44-ümüz. Çıxartdıq çölə. Qaldı 1.21 - 0.4. 1.44 bunu alt-alta çıxanda nə eləyirik? 0.81. 1.49-dan 1.2 çıxır. 0.89-dan 81-dən isə 0.90. Bunu da 12/10 vur 9/10 yazıram. O da 108/100 eləyir. O da 1.08. Yəni də bəndə. 17 nömrəli sual. Şagirdlər bu dövrdə 9 da 4-dür. Yəni dövrdə 4 - 3 də 1. 9/4-3/2 çıxdı? - 1/3 cavab eləyir. 1/3. Yəni E bəndidir. 18. Yenə kök altında dövrdə 4dür -də, də, bu düzdür. Yəni 9/4 eləyir. 1/3 9/4-3/2+1/3. Budu elədi. 3/3 nə çıxdı? 1. 19 nömrəli suala keçirik. Yəni cavabdır bəndidir keçirək 19 nömrəli sual 19-nu necə yaza bilərəm? Bir kökünün altında bu köklər yəni də belə yaza bilərəm. 6.3-ü də yazıram 63. Belə yazaq 63 6.3 vurax 1.73. Bir kökünün altında yazdıq. Bunu da 10.63 vurax 7 də 10. Onlar ixtisar getdi. Kök altında 7 ilə də 63 gedir. 9 qalır kök 9-un üstünə da sıxır 3, yəni A bəndi. 20. Yenə bir kökün altında bunu 12 bölək 10 yazıram, vuraq. 3-də bunu da düzgün olmayana çörmək üçün 3-sə vur, 9-la 1 gəldim 10. Qısar gedir. Kök altında 12-ni də 3-ə bölsəm 4 qalır, kök 4, kök 4-dən də nə sıxır 2. Yəni B bəndi. 21 nömrəli sual. Kök altında 47 + kök altında 7 - şagirdə 9-dan 03. Bu verir kök 7 + bu elə kök 4. Şifa da yaza bilərsən. 47 + kök 4-dən 2 çıxır. Bu verir kök altında 49. Oradan da 7 yəni cavab E bəndi. 22 kök altında 28 - 5 üstə gələk kök 16-dan nə çıxır? 4. Kök altında 28 - kök 9 eləyir. 28 - kök 9-dan 3 çıxır. Bu deyir kök 25 oradan da çıxır 5. Yəni A bəndidir. 20^a < 0 1.44 kök altında a^22 A2, verib şagirdlər. Bunu da yazsan 1.44, ixtisar eləyirsən 22-ni 2-yə böləndə 11 eləyir, moduldə a^11 yaz. Bu da 1.4 a^11 çıxartdın, a < 0-dır mı? Düşünmədən qarşısına mənfi qoy, vəsiyyə. Ətraflı onun üstə də izahı verilir. 24'e. Yenə x 0 mənfidir. Yəni modul oldu. Çölə çıxart mənfi yaz. x üstü 26. Burada iş işte, nə yoxsa 2 var da düzdür. Bu deyilir 2 tam onda 5. Modulda 26'ın 2'ye şey böldüm. Nə elədi? 13. Şu. Və şagirdler. Burada 2.5 * x^13 intizas qarşısında bir dənə sıfır mənfi müəllim niyə x = 0? -2.5 x^13 yəni d bəndidir. 25 a^3 burda nə edəcək? kök altında 3 - x-ın kvadratı - a - 3 verir xərlərin modulda çıxartdım 3 - a - 3. Bura məsələn a 0-dan a 3-dən böyükdür deyir özləri 3-dən böyükdür. Məsələn 3 - a-nı yerinə 7 qoy. Mənfi elə mənfi elədiyinə görə bu nöqtəsini yazsan -3, çıxağa, çıxağa, 3. a 3 - a - 3 alır gedir, cavab eləyirnə mənfi 6 25-ci aralıqlardadır. Yəni, təbəndi. 26-ya keçirik. Kök altında 15-in kvadrat, -olun kvadrat, kök 7-nin kvadrat, bir də -12-nin kvadrat. Kvadratla bu gedir 15 çıxır, üstə gələk. Bu kvadrat bax bunu müsbət eləyir. Elə belə onun kvadrat 100 elə 100-dən nə çıxır 10 çıxır çıxır. Bu da qısa gedir 7. Yenə bax bu mənfin bu kvadrat müsbət eləyir şagirdlər. Bunlar da gedir 12 çıxır. 25 - 19 o deyir 6, yəni cız bəndi. 27 nömrəsinə ola keçirəm. Burada da eyni formada 13-lə kvadratla gedir 13 çıxır. Bu mənfini bu kvadrat müsbət eləyir. Bunlar qısa gedir 8 çıxır gedir 8 eləyir. Yenə bu mənfini kvadrat müsbət eləyir, gedir müsbət 6 çıxır. Bunlar da gedir, 13-dən də 8 qalan da nə qalır? Daha doğrusu 13-dən də 6 çıxanda nə qalır? 7, yəni təbəndi. <coughs> 28 Bu neyin yaşağətdir? Baxın, köklər eynidir də, bir şökün altında yəşə. 7.5 vur 1.3 vur 7.5 böl 1.3 yazıram. Çıxaq elə bunu bir dəfə buna, bunu bir dəfə də buna vurub açıram da. Bir yerə kök, yenə 7.5 vur 1.3 vur 1.3 böl 7.5. Bunlar gedir, 2 dənə 7.5 var, bir dənəsi çıxır. Bunlar gedir, 2 dənə 1.3 var, bir dənəsi çıxır. O verir 6.2. Yəni C bəndə. 29 yenə bir kökün altında bunu bir dəfə buna vururam. 9.2 vur 3.7 vur 9.2 böl 3.7. Çıxaq yenə bir kökün altında 9.2 vur 3.7 vuraq bunu gətirib bir dəfə də buna vursan. 3.7 böl 9.2. Qısa gedir 2 dənə 9.2-dən biri çıxır ondan da bir hissə gedir 2.3.7-dən biri çıxır. 9-dan 3.6 5.5 5.5 şurayə cavab var? Mı? Hə, yəbəndən də var. 30-a kesirəm. 3 böl kök5 - kök2. İrrasionalıqdan azad elə oldu demək ki, şərtlər qoşmasına vur. kök5 + kök2-yə vur. Cəsin sürətində kök5+kök2-yə vurursam. Cəsirin sürəti qalır. Məxrəcə baxıram ki, nəyə sovuşur? a-b+b yığanda kvadrat, yəni kök5-in kvadratı - kök2-nin kvadratı. Üs vur kök5+kök2 ixtisar gedir 5-2, burada nə eləyir? 3 eləyir də, düzdür? 3-lə də bu gedir. Cavab verir kök5+kök2 2. Yəni bu bəndə. 31 nömrəli suala keçirik. 1 böl Bunun toplananların yerini dəyişəndə cəm dəyişmir. Gəlin yəni, bunu belə yazaq. kök3 + kök2. Qoşmasına vururam kök3 x + kök2. Sürətində vururam kök3 - kök2-dəki. O deyilir kök3 - kök2 böl √a+b-a-b köküsün kvadrat, kvadrat? kvadratı = kökdəki n-in kvadratı. Köküç - kökdəki böl köküsün kvadratını nə eləyir? 3 - 2 bu 1 eləyir. Bunu yazmasanız da olar. Elə cavabım köküç - kökdəki. Köküç - kökdəki, yəni a bəndi. 32 burdan nəyin edirik? 20 böl kök 20-ni belə yaza bilərəm kök altında 4 vur 5. 16 böl kök 80 kök altında 5 vur 16 yazırıq. 80 eləyir də bu da 1 böl kök 5 olsun. Bunu göstərləşdirsək 20 böl 2 kök 5 eləyir. 4-dən 2 çıxır axı. 16 böl burdan nə çıxır bəs? 4 kök 5 16-dan 4 çıxır 1 böl kök 5. Rahat olar ki, müəllimlər, şagirdlər 1/√5-i çıxardaq mötərizə xaricinə qalır. Elə bu √5-lər çıxır çölə, qalır 20/2 - 16/4 - 1. O da elə 1/√5, böl 20/2-ə böləndə 10, 16/4-ə böləndə 4-1. Şum cavabımız elədi 5/√5. Bunu da irrasionalıqdan azad eləmək üçün belə cavab verməyib. Aşağındə yuxarında √5-ə vur. Eləyir 5√5. 0.5 qısa gedir. Cavabım kökdə 5. Yəni d bəndə. 33 nömrəli suala keçirik. Yenə eyni formada 10 böl kök 5 - bu 8 böl kök 20-ni şərtlər belə yazıram. Kök altında 4*5 yazıram. 4-də də 02 eləyir 2 kök 5 - 1 böl kök 5 Yenə 1 bölük kök 5-i mütləq xəzinə çıxardırıq. Kök beşləri sildin. Bundan da bu gedir 4 qalır belə. 10 0 4 - 1. Cavab yenə elədi 5 bölük kökdə 5. Yenə də vursaq, hər tərəf kök 5-ə vursaq. Kök 5-ə vursaq kəskin sürət və məxrəcinə daxil edirsə 5 kök böl, kökbeş, 5 bölük 5 kök 5-ə vurduq 5. Bundan da gedir kökdə 5.

kəsrin sürət və məxrəzini 10-a vursaz eləyər belə. 10 kök altında 7 * 10 böl 7, 1 virgül çəkirik, bu da gedir. Yəni 10 kök 10 olur. Yəni x-in y-yə nisbəti 10 on kökdə 10-dur. Bunun altına birində bir qol çarpaz vursan, x-in nə eləyir? 10 kökdə 10, y eləyir. 10 kökdə 10 y, yəni y bəndi. 35 nömrəli sual. A = 10√3. B = √0.3. A-nı B ilə ifadə etə, yəni A-nı tap. Deməkdir. A-nı B-yə 10 bir yəni kök açıb, bayaq kimi köklər eynidir, tərəf-tərəfə bölürəm. 3/0.3 böl, yazıram. Bu deyilir şagirdlər, 10 kök altında ixtisar eləsən aşağıında yuxarıda ona vurub ixtisar eləsən elə 10 eləyir. Ilə Burdan da a-nı tapanda b-ni çarpaz vursaq 10 kök 10 b. Yəni 35-də cavab 10 kök 10 b, yəni c bəndini keçirik 36-ya. a kiçikdir 0, kiçikdir b. Məsələn a-ya -2 götürdük, b-yə də deyək ki 3 götürdük. Bizi gözləyir. Burda şarjıdır. Bunları ixtisar eləyəndən sonra yadda saxla ki, modulda çıxartaməşə. Cüt dərəcədən dağ üstə gələcək. Bunla da bu ixtisar gedir. 16-dan 4 çıxır, 4 modul 10. İndi a məsələn -2-dir. -b-nin yerinə 3 yazıram. Mənfi əldə moduldan çıxardanda əksini çıxarsan. b - a. Burda yenə a mənfi, mənfi olduğuuna görə çıxardanda qarşısına mənfi qoysan 4a olar. Yəni b - 5a. b - 5a, yəni Cəbərdir. 437 şey nömrəli sual var. Rehnelədir. B kök altında 6 böl B. B keçmişini xatırlatsan, kökün altında nə tər imiş bu? B kvadratı imiş ki, B kimi sıfırdır, çölə. 6 böl B bunlar da gedir, kök altında 6B eləyir. Kök altında 6B, yəni y bəndi. 38 a kök altında 7 böl a kök altında a kvadratı vur 7 böl a bundan da bu gedir kök altında 7 a eləyir yəni a bəndi 39 nömrəli suala keçirik şagirdlər deməli b kiçikdir 0 kök altında 64 a b-nin kvadratı 64-də nə sıxır? 8. Düzdürmü? b kvadratından nə çıxır? modul b. Bəyx də dedi axı, modul b. Elə bir ixtisar gedir modul b, ancaq kök a olaraq qalır. Və şagirdlər b < 0 olduğuna görə düşünmədən qarşına mənfi yaz, -8b kök a, -8b kök a. Yəni a bəndidir. Baş nömrəli suala keçirik. Kök altından mənfi 10 + 5x ifadəsinin mənası var. Kök alt ifadənin o zaman mənası olur ki, böyük bərabər 0 olsun. 5x də böyükdür bərabərdir 10, x də böyükdür bərabərdir 10-nu hər iki tərəf hərfin yanına böləndə 2-dən, yəni 2-dən üzü oyana, yəni 2-dən müsbət sonsuzluğa, 2-dən müsbət sonsuzluğa, yəni e bəndi. Ərxdədik, keçirik 41 nömrəli sual. 5 - 10x yenə nəvarırıq bərabər 0. -4x = -5. Burdan da işarə x Chu, işarə dəyişir. Əgər x-in yanındakı mənfidirsə, işarə dəyişir. Kiçiktdir bərabərdir -5 bölmə -10. x <= 1/2. Bu nə deməkdir? mən sonsdan 1/2-ə. Yəni mən sonsdan 1/2-ə, yəni c bəndidir. 4-cü nömrəli suala keçirik, şagirdlər bu aralığında neçə tam ədəd var? Deməli kök3 - 2 bir də kök7 üstəkiləy 1. Burdan kök çıxartmağa çalışaq, gəlin təqribi. Məsələn, bu köküş nə deməkdir? Deyək 1.7-dir də, düzdür. 1.7^2 = 2.89. 1.7-dən də 2 çıxanda hardasa -0.3 eləyir. √7 nə deməkdir? √4-dən 2 çıxır, 9-dan 3 çıxır. Bu da deyək ki, 2.7-dir, məsələn. Süstünə də 1 gələndə eləyir 3.7. Varalıqda olan tam ədədlər hansılardı? 0-dır, 1-dir, 2-dir, 3-dür. Və nəsad oldu? 4 dənə yəni bəndə 43 kök 75-i necə yaza bilərik? 25 vuruq 3. Kök 108 3-ə bölündüyünə görə 36 vuruq 3 yazıram munda. Kök 48-i də 16 vuruq 3 yazıram. Kök 25-dən çıxıdılar, nə isə 45 olur 5 kök 3. 36-dan da 6 kök 3. 16-dan da söylənə çıxır 4 kök 3 qərar. Deyir 11 4 çıxdın 7 kökdə 3. Yəni dığbandı. Keçirik növbətiyə 44-ə. 44-ə görə nə deyir? Kök 8-i yazaram. Elə yaz ki, elə vurruqlar vurruqlar ha ki, belə deyə. Yəni kökdən nə sə çıxa bilsin. 4 bu kök 27-nin 9 vuruşu yazaram sıxaq 3 vur kök altına 48-i də 16 vur 3 yazıram. Bu kök 4-dən 2 çıxır, olar 2 kökdür. 2 üstə gələcək. E, 27-dən nə, nə çıxır? 3 gəlir. Daha doğrusu kök 9-da nə çıxır? 3. Yerə 4 vur 3 kökü 3 qalır. İntisazı çıxaq 3 vur 16-da nə çıxır? 4 kökdə 3. Verir 2 kökdə 2 üstə gələcək 4 dəfə 3 12 kökdə 3. √3 dəfə 4 dördüm 12 kökdə 3. Bunlar islah olunur, cavab verir 2 kökdə 2. Yəni bu bəndə. 45-ə keçirik. Onu nə varaq. Bunu gəlin şagirdlər bunu bir x deyirəm. Və tərəf-tərəfə vuraq bunu buna vuraq. Yəni √7 - √6-nı vuraq √7 + √6-ya bərabərdir sağ tərəfi də sağ tərəfə vuraq, yəni mx-ə. Görəmə minus b plus b nəyisə xatırladır? a kvadrat - b kvadrat. Yəni kök 7 kvadrat - kök 6 kvadrat mx. 7 - 6 mx 1 = mx. Bizə x lazımdır. Bunu deyir m-dən ifadə etxsi tapanda hərfsiz tərəf hərfin yanına bölsən, yəni 1/m, yəni cəbəndə 46-ya keçirik. Yenə bir x ilə -nə əvəz edirəm və tərəf-tərəfə solu sola vur, sağı sağa, yəni kök 11 - kök 10 vur kök 11 + kök 10 o da bərabərdir n-i vur x-ə. a - b a + -b, b a kvadrat kök 11-in kvadrat - kök 10-un kvadrat nx 11 - 10 eləyir. nx 1 = nx x = 1/n hərfsiz tərəfi hərfin yanına böldük, yəni c bəndə. -yə Qətiyətə keçir şagirddir. A/0-dır, yəni müsbətdir. B < 0, yəni mənfidir. Burda çox ehtiyatlı olmaq lazımdır. Kök altında 9b^6 a-nın kvadratı. Deməli şagirdlər, burada söhbət nədən gedir? 9-dan çölə nə çıxır? x bu 6-nı 2-yə böləndə çölənə sıxır b³ yəni modul b³. Düzdürmü? b³ olaraq sıxır. Sonra məxrəzdə də bunlara gedir modul a sıxır çölə. Bundan sonra nə ağıram? Yazıram 3. B-nin keçmişinə baxıram. Bu mənfi olub keçmişdə. Keçmişini xatırladırsan, bura üzünə vurursan keçmişini, yəni mənfisini qabağa turluysa Modulaya baxıram. Bunun keçmişi müsbətdir, bu təmizdir, elə a olaraq sılır. Yəni -3b³ / a. Yəni a bəndidir. 48 x / 0, y / 0 bu müsbətdir, bu mənfidir. Deməli bunu keçmişəm, unutma. 4x² y⁶ və 2 yaz Çox 4-də nə çıxır şərtlər 2. Bununla bu ixtisar olunur modul x. Bundan da bu ixtisar gedir modul y-nin kubu. Düzdürmü? X-in çəkməsi müsbətdir. Öz olduğu kimi çıxır. Y-in çəkməsi mənfidir deyən çəkmişini buna xatırladıb qarşısına bir mənfi yazıb y-in kubu olaraq çıxardısan. Yəni çəkmişini üzünə vurmasan əmələ gəlmir. Yadda saxlayın bunu. Soru imtahanında səhvə yol verməyin. Gəlirik 49 nömrəli sual. Demək şagirdlər kanala abunə olun, bəyənin, paylaşın ki, şagirdlərim istifadə eləsin. Demək şagirdlər buna ixtisar gedir moduldan çıxır. Moduldan çıxar deyə düz tərəzə yol almaşə. İndi burada yenə keçmiş xatırlatmağa keçsən, bu kök 15-dən çıxsan, 4-də keçmişini xatırlasan şeysən, keçmişdə kök 16 olubsa. Şərgilər, balazadan böyük çıxanda nə olur? Mənfi eləy. Mənfi elədiyinə görə bunun əksini yazsın. Yəni 4 - kök 15. Və. Yəni burada qeyri-adi bir şey yoxdur. 50 nömrəli suala keçirik. 4 - kök 15, yəni bu bənddir. 50-yə keçirik. Yəni ixtisar elədik. Modulda kök 14 - 5. kök 14 - kök 5 çəkmişdə kimi olubdu. Nətar olubdu? Kök 25 olub. Düzdürmü? Balazadan yekə sıxanda mənfi elədiyinə görə modul 6 ifadədə nə olur? Moduldan azad eləndə əksini yazsın. 5√14. Yəni A bəndi. Bu tipli suallara fikir verin. İmtahanda yenə yəni, qarşınıza çıxacaqdır. Keçirəyə bilə. Bu ixtisar gedir, üç sıxır. Üstə gələk. Bu mənfini bu cüt dərəcə müsbət eləyir. Yenə üç sıxır. Elə bir mənfi üçün kvadrat 9-9dan 3-3 sıxır. - Mənfi üçün kvadratı çağıdır nə eləyir? 9 yazıram, qarşısında mənfisi var. Aha, bunu burada yazdım. Üstəcələk söhbətə başla. Mənfi üçün kubu nə eləyir? -27 eləyir. Həmen mənfi də burdakı müsbəti vurur eləyir -27. 6-dan 9 çıxanda nə qalır? -27. O da eləyir -30, yəni C bəndi. Köçürük 52-yə. Yenə bu elə bir müsbət 4 eləyir. Müsbətü kvadratı da müsbət 4 də nə sıxır 2 çıxaq. Bununla bu gedir 2. Mənfi 2-ni üstü cüt dərəcə olduğuuna görə müsbət 2 eləyir. 2 üssü 4, yəni 2 vur 2 vur 2 vur 2 deməkdir. 2 üssü 4 16 eləyir. İndi bu tək dərəcəli olduğuna görə şagirdlər mənfi qalır. Burdakı müsbət həmən mənfi vurur mənfi eləyir. 2 üssü 5, yəni 2-ni 5 dəfə özünə vursaq 32 eləyir. Bundan bu gedir. 16-dan da 32 çıxanda nə qalır? Balazdan yeşə çıxanda yeşədən balazdan çıx keçənin işarəsini yaz. Yəni -16 c bəndidir. 53 bu ədədin kəsr hissəsi. Köç √13 kəsr hissəsi ilə bu birsi ədədin hasilidir. Bunun kəsr hissəsi şagirdlər. Özündən çıxsan, bax bunun. Ədədin özündən çıxsan tam hissəsi. √13-dən hardasa nəcis çıxır? Məsələn 3 tam onda 4dan 16dan 409dan. Burda 3 tam onda məsəl üçün 5 olsun. Tam hissəsi nədir? 3dür, vəsü. Kəsr hissəsini tapdıq. Kəsr hissəsini tapmaq üçün ədədin özündən tam hissəsini çıx. Yadda saxla. İndi yer bundan bunu vur. Yəni kök 13 - 3-ü vur kök 13 + 3-ə. a + b a + b-nin kvadrat kök 13-ün kvadrat - 3-ün kvadrat. Bu gedir. 13 - 9 o da nə eləyir? 4. Yəni A bəndi. 54-dəni formalıdır. Bu nə təridir? Ədədin kök 19-dan çıx tamı. Kök 19 25-dən, kök 25-dən 5 çıxır, kök 16-dan 4 çıxıb da 4 tam neçəsə eləyirdin? 4. Vəsü. Kəsr hissəsini tapdım. İndi də bunu vur burdakını. Yəni kök 19 + 4dür. Udeli r minus b plus b yığanda kvadrat kök 19-ın kvadratı 4-ün kvadratı. Bura gedir 19-4-ün kvadratı 16 deyilir. 3. Evet. Səssizə qoyum. Və üç, yəni d bəndi. 5/5-ə keçirik. 55 e görək başımıza nə şikayət edir. Deməli 3 böl 2 kökdə 3 - 3 irrasionaldan azad eləyəni qoşmasına vur 2 kökdə 3 + 3 sürətində 2 kökdə 3 + 3 sürəti olduğu kimi qalır sağ getdər məxrəz nə eləyir a - b a + b yığanda kvadrat yani 2 kökdə 3-ün kvadrat - b kvadrat yani 3-ün kvadrat 3 vur 2 kökdə 3 + 3 1 kvadrati 2 kvadrat 4 tədəri 12 - 3 kvadrat 9. 12-dən 9 çıxanda şagirdlər nə eləyir? 3. 3-lə 3 7 cavabın elə yerinə 2 kök 3 də gələcək 3, yəni b bəndidir. Keçirək 56 nömrəli sual. 3 böl 2 kök 3 / 3. İrrasionalıqdan azad eləyəndə şagirdlər nəyin edir? Tamamilə doğrudur. Qoşmasına vururuq. 2 kök 3 - 3 2 kök 3 - 3 Aşağıda a + b a - b yalandar kvadrat 2 kök 3 ^ 2 - b ^ 2 yəni 3 ^ 2 3 bu verir 2 kök 3 - 3 böl 2 kvadratda dəvə 312 - 3 kvadrat 9. 12-dən 9 çıxdım 3. Bundan da bu gedir. Cavab verir 2 kök 3 - 3. 2 kök 3 - 3, yəni bu bəndə. Keçir 57 nömrəli sual. Kök 8-i necə yaza bilər şagirdlər? Kök altında 4 * 2. Çəçox üçün e, bu elə 3 kökdə 2-dir, elə bilərim çəçox 2-dir. Bir də 2 kökdə 2. Nə hadisəsi baş verir burada? Kök 4-də nə sır 2 kökdə 2 üstə görə 3 kökdə 2 böl 2 kökdə 2. Bu nə eləyir? 5 kökdə 2 böl 2 kökdə 2. Bunlar da gedir 5-i 2-yə bölün 2.5. Deməli A ədədimiz şagirdlər 2.5 imiş. 2.5 hansı ədədlər arasında yerləşə? 2 və 3, yəni A bənd. 2.58 nömrəli sual. A bərabərdir. Bu kök 12-ni kök altında 4 vur 3 yazıram. Kök 4-dən də nə çıxır? 2 çıxır. Deyirik 2 kökdə 3 + 3 kökdə 3 bölək 3 kökdə 3. 5 kökdə 3 bölək 3 kökdə 3. Burada da gedir. 5-i 3-ə böləndə şagirdlər 2 kök üç bəh hə, hardasə eləyir 1 tam 3də 2. Düzdür? 1 tam 3də 2 də nədir? 1-nən 2-nin arası olacaq, yəni y bəndi. 3 ريال 9 nömrəli sual. Bəh bundan istədi, bu keçmiş söhbətdir. Bundan bu gedir, moduldan çıxart. Çıxart, çıxart. kök 5 - 9. Bu kök 5 - kök Bu 9 keçmişdə kim olub? kök 81 olub. Balazda işə çıxanda mənfi eləyir, deməli bunu moduldan çıxardanda əksini yazsın. Vəsü. Beləcə nə 5dir. Bitdi getdi. 9 sa kök 5-dən hardasa nə çıxar? 2 qonşu tam ədəd arası istir deyən bizdən. Kök 5-dən şagitlər hardasa 2.5 çıxar məsələn. 2.5 yox, deyək ki 1.2 tam onda 1 e, olsun. Çünki kök 4-dən 2 çıxır, kök 9-dan 3 çıxır, da 2.1 olsun, ya 2.2 olsun. 9-dan 2.2 çıxanda nə qalır? 9-dan 2.2 çıxanda 9-dan 2.7-dən də 6.8. 6.8 də 6 ilə 7 arasında yerləşir. Yəni A bəndi. Keçirik 60 nömrəli sual. Yenə ixtisar eləyəndə fikir ver, modulda yaz, diqqətli ol. kök kök çıxaq 7 √3 - √7 keçmişdə √49 olub. Balazdan işə çıxanda mənfi elədim, bu löşünü yazsın 7 - √3. 7 - √4 olsa 2 çı, çıxardı. √3 hardasa 1.7 edir. 7-1 6-dan alt, da 7 - 5.3. Düzdürmü? Bu da 5 ilə 6 arası eləyir, yəni E bəndi. Keçirək 61 nömrəli sual, yenə burada keçmiş xatırlatma sualıdır. Bununla bu gedir. Modulda çıxart. Yəni çıxaq. Bununla bu gedir. Yenə modulda çıxart. kök 5 - 2. Bu kök 1 - kök 5-dir. Balazniyə keçəndə mənfi idi, mən bunu əksini yaz. kök 5 - 1. Çıxaq mənfi var deyən şagirdə mötərizə yaz. Bu da kök 5 - kök 2 keçmişdə kök 4 olur. 2-dən balaza çıxanda müsbət elidirdin, öz olduğu kimi qalar. √5 - 1 - √5 bu mənfi. Burdakı mənfini vur üstdə gələcək 2 eləyir. 2-dən də 1 sıfırda nə qalır? Müsbət 1, yəni yəni a bəndə. 62 yenə ixtisar elə moduldan çıxart. Çıxar 3√7. Bunu ixtisar elə moduldan çıxart. Çıxar 2 - √7 üç keçmişdə kök 9 olur. Kök 9 - kök 7 müsbət eləyirdən öz olduğu kimi qalır. Bu da 2 keçmişdə kök 4 - kök 7 balazın işə çıxanda mənfi eləyirdən əksini yazsın, yəni kök 7 - kök 2 eləyir. Bundan da bu gedir 3-dən 2 çıxanda nə eləyir? 1. 63. Bu 0.9-u belə yaza bilər şagirdlər. 0.9 səcələ 2.5-i 10-da 25 yazırsınız. 14.144 14, 14 yaz. Rahat çıxardaq da çölə. Kök 9-da nə xır 3 elə 3 böl kök 10, kök 10 qalır, heç nə çıxmır. Bu elə 5 böl kök 10. Bu birsə deyilir 12 böl kök 10. Hamısı deyilir şagirdlər kök 10-da topladın bunları 20. İrrasionallıqdan azad elə kökəna vur hər tərəfi. 20 kök 10 böl 10 ixtisar gedir cavab eləyir 2 kökdə 10 2 kökdə 10 2 kökdə 10 yəni e bəndi Gəlir 64 nömrəli sual Yenə kök altında 9/10 belə yaz. Üstə gələk. Kök altında 36/10 üstə gələk kök altında 121/10. Ç 9-da nə xır 3/√10, üstə gələk kök 36-dan 6/√10. Bu bisi də 11/√10. Bunun hamısı da kök 10-da toplayanda şərgidlər eləyir nə? 26 eləyir də, arı nə eləyir. Bu 11 idi to 6-dır, düz xatmışdı, bu da 3-dür. 3 də bu. Mən deyirəm nə düz gəlmir. kök 9. Ha, bunu topladım, obşəmlədi 20. Hər birində yenə kök 10 vur, eləyir 20 kökdə 10 böl 10. O deyir 2 kökdə 10. Yəni misalın cavabı 2 kökdə 10-dur bəndi. 65 4 kökdə 3 ədədinin tam hissəsi. Bunu kök altında bu keçmişdə 4-ün kvadratı imişdə kökün altında vuraq 3-ü. Belə kök altında 16-nə 3ə vurduq 48. Kök 48-dən hardasa 6.9-dur. Çünki kök 49-dan 7 çıxır. Bunun da tam hissəsi nədir? 6 tam deyirəm. Yəni tam hissəsi 6-dır. Keçirəm 66-ya. 5 kökdə 2 verib. Bunu kök altında 5-in kvadratı vuraq 2-yə yazıram bu deyilir kök 50. Düzdürmü? Kök 50-dən də, kök 50-dən də hardasa 7.1 çıxar. Bunun da tam hissəsi 7 tam deyilsəmdir, yəni ağzında 7-dir. Keçirək 67 nömrəli sual. 5 * x = 9. Burada da yenə keçmiş xatırlatmaq suallarıdır. Qısar elə modulda yaz. İxtisar ilə moduldə yaz. Bu aralıqda məsələn 6 göt, 6dan 9-a mənfi elidim, bu nəticəsini yazısan. Burada məsələn nə 6 yazsana, elə müsbət elidiyən öz olduğu kimi sıxır. Burda n ekslər gedir. 9la 5i topladım 14. Yəni 67-də cavab 14. Keçiririk 68-ə. 5 < x < 9 yenə ixtisar eləyirsiz moduldadır x - 5 rəqslə gedir moduldadır x - 9 Bu aralıqda məsələn şagidlər 1 7 götürək 7-dən 5-dən müsbət eləyir, yəni öz olduğu kimi qalır. 7-dən 9-a da mənfi eləyirəm, bunu əksini yazsan 9 - x. Bun Bunlar gedir. -5 + 9, yəni 9-dan 5 çıxanda nə eləyir? 4. Bunlar da uyğunluqlar, də oxşarlarların işləmişik. Növbəti video dərsimizdə görüşənədək. Uğurlar hər birinizə. Sağ olun, təşəkkür edirəm. Kanala abunə olmağı, paylaşmağı, bəyənməyi unutmayın.